Deməli, çox maraqlı bir məsələ var. Ötən ay ölkəyə, yəni Azərbaycana 154.233 nəfər gəlib, turistdən söhbət gedir. Dövlət Turizm Agentliyi bir məlumat yayıb, deyib ki, 2022-ci ilin eyni dövrü ilə müqayisədə artım var bu turistlərin gəlmə baxımından, baxımı sayından. İndi gəlin, ümumi bir mənzərəyə nəzər salaq, görək ümumiyyətlə Azərbaycan turizmi ilə bağlı hədəflər nədir və biz nələr görəcəyik yaxın gələcəkdə? Nəzərə alsaq ki, pandemiya ilə bağlı, artıq pandemiya da yoxdur. Müəyyən məhdudiyyətlər az olsa da qalıb, bunların da yaxın zamanlarda qalxma ehtimalı var. Ondan sonra bir gəlmə turizmdə sıçrama görə biləcəyik, yoxsa yox. Daha ətraflı həmkarımız Fidan Məmmədli canlı yayında danışacaq. Fidan, ehtimal edirəm ki, 150 mindən çox gələn turistin böyük hissəsi məhz Formula 1 Grand Prix-si ilə bağlı olub, amma əsasən hansı ölkələrdən gəlib bu turistlər, sən eşidirik. Bəli, Vəfa, ölkəmizə gələn turistlərin sayında bir artım qeydə alınıb. Belə ki, elə Rəhman da qeyd elədiyi kimi, ötən ay ölkəyə təxminən 154.233 nəfər gəlib. Bu da 2022-ci ilin aprel ayına müqayisədə, yəni 2022-ci ilin aprel ayında isə bu rəqəm 84.402 nəfər idi. Qeyd edeyim ki, aprel ayında ölkəmizə gələn turistlər daha çox Rusiya, Türkiyə, İran, Hindistan və Gürcüstandan gəlib. Əlbəttə ki, bu ilki artımın pandemiyada bir təsiri olub. Ötən il daha çox qapanmalar var idi və hava nəqliyyatında biraz məhdudiyyətlər var idi. Bu ilki artım, əlbəttə ki, buna hesablam ki, artıq qapanmalar aradan qalxdıqca ölkəyə gələn turistlərin sayında da biz artım müşahidə edəcəyik. Ancaq burada detallar var. Belə ki, Mərkəzi Asiya ölkələrindən daha çox bir artım qeydə alınıb Azərbaycana səfər edənlərin sayında. İstəyirəm elə bütün bunlarla bağlı daha detallı məlumatı bizə Dövlət Turizm Agentliyinin sektor müdürü Necat Abbaslı çatdırsın. Xoş gördük sizi, Necat bəy. İstəyirəm bu barədə ətraflı bizə və tamaşaçılarımıza danışasınız ki, bu statistik əslində hansı dövrlərə əhatə edir və bundan sonra qapanmalar aradan qalxdıqca turizmin vəziyyətində nələr müşahidə edə bilərik? Bayaq sizin dediyiniz kimi aprel ayında artıq əvvəlki ilə müqayisədə 83% artım müşahidə olunur. Ancaq biz həm də dövrü müqayisə edirik. Yanvar-aprel dövrü üzrə müqayisə etsək, əvvəlki ilə müqayisədə bizdə 58% artım müşahidə olunur. Aprel ayı və yanvar-aprel dövrü üzrə ümumiyyətlə ölkəyə gələn ən çox əcnəbi vətəndaşlar əsasən 5 ölkədən müşahidə olunub. Bunlara siz bayaq dediniz kimi, yəni Rusiya, əsas qonşu ölkələr Rusiya, Gürcüstan, İran, Türkiyə və bundan əlavə də Hindistandan artım müşahidə olunur. Bu 5 ölkəni müqayisə edəsək, İrandan başqa digər 4 ölkədə artım artımlar vardır. Belə ki, Rusiyadan 92% artım müşahidə olunur, Türkiyədən 31%, Hindistandan 4 dəfədən çox artım müşahidə olunur. Ancaq İranı müqayisə etsək, əvvəlki ilə müqayisədə 9% azalma müşahidə olunur. Bu yanvar-aprel dövrü üçündür. Biz bundan əlavə həm də pandemiyadan əvvəlki dövrlə müqayisə edirik. Çünki niyə? Pandemiyadan əvvəlki real turizm vəziyyətinə görə baxsaq, 34% azalma hədəm vardır. Ancaq bu azalmanı biz 2022-ci ildə baxsaq, 2021-ci ildə baxsaq, bu azalmanın faizi artıq daralıb nisbətən və görürük ki, müəyyən bir artım, inkişaf vardır. Amma bununla yanaşı bəzi ölkələr vardır ki, bu ölkələrin kifayə qədər artımı nəinki əvvəlki ilə müqayisədə, hətta 2019 ilə müqayisədə vardır. Bura Hindistan, Mərkəzi Asiyadan iki ölkə, Qazaxıstan, Özbəkistan, sonra Türkiyə, Pakistan, bu kimi ölkələrdə artıq pandemiyadan əvvəlki dövrlə müqayisədə artım müşahidə olunur. Ümumi olaraq baxsaq, təbii ki, bir çox ölkədə azalma vardır. Ancaq 2019 ilə müqayisədə ən çox azalma Gürcüstandan müşahidə olunur ki, bu da yəni real bir vəziyyətdir. Quru sərhədlərin hələ də bağlı olması bunun vəziyyətdə hələ də ki, vəziyyətin eyni qalmasına şərait yaradır. Ümumilikdə amma baxsaq, biz proqnoz versək, deyərik ki, il sonuna qədər əgər heç bir force majeure hadisə olmasa, yəni əvvəlki ilə müqayisə təxminən bir 15-20% artım müşahidə oluna bilər.
Çox sağ olun Nicat Bey. Təşəkkür edirəm ətraflı məlumata görə və son olaraq bir məlumat da qeyd edeyim ki, maraqlı bir məlumat var ki, Nepaldan eyni zamanda Çaddan da ölkəmizə gələnlərin sayında artım qeyd alınıb və nəzərə alsaq ki, ümumilikdə bu turizm mənzərəsinə nəzər salsaq, önümüzdəki vaxtlarda artıq yay fəsli başlayır və yay fəslində də turistlərin daha çox biz gəldiyini müşahidə edirik. Həmin vaxt bu turizmin statistikasında necə bir dəyişiklik olacaq? Yəqin ki, o həmin yay fəsli bitəndən sonra bizə daha aydın olacaq. Hələlik mənim çatdıracaqlarım bu qədər, söz xəbər mərkəzimizdədir. Təşəkkürlər Fidan. Minnətdarıq əməkdaşımız Fidan bizə məhz ötən ay ölkəyə gələn turist sayındakı artımdan danışdı. Bu